Salam dostlar, her birinizi hoş gördük bu dersimizdə biz. So do I, neither do I tipli cümleler öğreneceğiz. Eğer hazırsanızsa başlayaq. Değerli dostlar, size təqdim edeceğimiz cümlelere fikir verin. I live in Baku, mən Bakıda yaşayıram. So do I, mənası elə məndə. Bunu inkarda versəydik, I don't live in Baku, mən Bakıda yaşamıram. Neither do I, Mən də, yəni mən də yaşamıram, Bakıda yaşamıram mənasını verəcək. Digər nümunəmizə baxaq. She is a student, o tələbədir. So am I, elə mən də. Bu cümləni inkarda versəydik, she isn't a student, o tələbə deyil. Neither am I, elə mən də. Yəni mən də tələbə deyiləm. Deməli dəyərli dostlar, burada fikir verdinizmi? Cümlədən sonra verilən qısa so do I, neither do I və ya da so am I Neither am I tipli cümlələrə. Bunlar deyilən bir fikrə, bir cümləyə qısa cavabdır dəyər dostlar və dilimizə mən də elə mən də mən də hamsinin kimi tərcümə olunur. Gəlin onları bu dərsimizdə daha dərinlən öyrənək. Dəyər dostlar, bu tip cümlələrdə söz sırasına fikir verək. Deməli öncə so və ya neither üstəgəl köməkçi fel üstəgəl s olur. Bu nədən asılı olur dəyər dostlar? Öncəki cümləmiz, birinci deyilən cümləmiz əgər pozitivdirsə, o zaman so ilə başlayacaq. Əgər həmin cümləmiz neqativdirsə, o zaman nay ilə başlayacaq qısa cümləmiz. Və burdakı ardıcıllığa fikir verin. Öncə so və ya nay də gəlir, sonra köməkçi fel gəlir, ki bu köməkçi feldə əvvəlkiyə yəni yana əsas ana cümləmizin köməkçi feili olur. Və zəfiq bir mübtəda, yəni sizin demək istədiyiniz mübtədamız Deməli so və ya neither üstəgəl köməkçi fel üstəgəl mübtəda. İndi isə so do I neither do ilə cümlələrdə qaydalara fikir verə bilirik. Əsas cümlə təsdiqlidirsə qısa cümlə təsdiqlidir və so ilə başlayır. Əksinə əsas cümlə inkardadırsa qısa cümlə də inkarda olur və neither ilə başlayır. Gəlin nümunələrə baxaq. I'm very tired deyəki bir dostumuz belə bir cümlə işlətdi. I'm very tired. Mən yorğunam. Siz də deyə bilərsiniz so am i. Elə məndə. Öndəki cümləmiz təsdiqdir deyə so ilə başladıq. She can swim. O üzə bilmir. Nayda can i. Elə məndə. Yəni elə mən də üzə bilmirəm. He likes football. O futbolu xoşlayır ya da futboldan xoşu gəlir. So do i. Elə mənim də. Yəni mən də xoşlayıram futbolu. Mənim də futboldan xoşum gəlir deməkdir. Digər bir maddəyə baxaq. Eyni köməkçi feldən istifadə edilməlidir. Məsələn, he can drive a car, so can I. O maşın sürə bilər, elə mən də. Ana cümləmiz birinci əsas deyilən cümləmizdir, dostlar. Can bazarlıq feili olan bir modal felindən istifadə olaraq düzəlib və köməkçi feili biz bilirik ki, burada elə canın özüdür. O zaman qısa cavab cümləsində də so can I şəklində orada da həmin köməkçi feldən istifadə olunub. He is a teacher. O, müəllimdir. So am I. Elə mən də. 1-ci cümləmizdə to be işlənib, 2-ci qısa cavabda da yenə to be var. I haven't seen him before. Mən onu əvvəllər görməmişəm. Nay də have I. Elə mən də. Yuxarıda have köməkçi felin istifadə olunub. Yenə də qısa cümləmizdə də, dəyər dostlar, have köməkçi felini istifadə etmişik. Yəni ana cümlədə köməkçi fel nədirsə, Həmin ol, yəni o qrupdan olan köməkçi felimiz qısa cavablarda işlənməlidir. Qısa cümlə əsas cümlə ilə eyni zaman kəsində olmalıdır. Yəni ana cümləmiz nədirsə, ona aid olan bu qısa cümləmiz də eyni zaman kəsində olmalıdır. He didn't eat anything. O heç bir şey yemədi. Naida didi. Elə məndə ana cümləmiz keçmiş zamanda dır. Qısa cümləmizdə yenə keçmişdədir. They were late. Onlar gecikmişdilər. So were we. Elə bizdə. Yəni ikisi də keçmişdədir, gördüyünüz kimi. He speaks Spanish. O İspanca danışır. So does she. Elə o da, qadın cinsində, elə o da İspanca danışır. Digər bir maddəmiz isə qısa cümlənin xəbəri nəzərdə tutulan mübtəda ilə uzlaşır. Gəlin onlara fikir verək. Məsələn, I'm tired. Mən yorğunam. Bu cümləyə qıs olarak so am i elə mən də çəkinə cavab verə bilərik və ya demək istəyirəm ki elə o da o zaman so is he elə onlar da so are they elə biz də so are we. Deyər dostlar fikir verdinizmi? Burada yəni qısa cümlənin xəbəri müvafiq mübtəda ilə uzlaşır. Yəni birinci ana cümlə ilə deyil bu cümlənin özünün mübtədası olar çünki demək istədiyiniz həmin o şəxs Həmin cümlənin övtdəsi olur və xəbər də onunla uzlaşır. Burada am, I ilə uzlaşıb is he ilə are they və ya that we ilə uzlaşıb. I live here. Mən burada yaşayıram. So do I elə mən də. So does he elə o da. So do they elə onlar da. So does you elə sən si də. He is not ready. O hazır deyil. Neither am I. Mən də, yəni mən də de hazır deyiləm. Neither is she, elə o da. Neither are we, elə biz də. Neither is Tom, elə Tom da. Tom da hazır deyil. Evet dostlar, əlavə nümunlara baxaq. Am, is, are, was, were-lü cümlələrə baxaq. They are ready, onlar hazırdılar. So am I, elə mən də. They are not ready, onlar hazır değiller. Eyni cümlənin inkarıdır daha yaxşı yadda qalsın deyirlər dostlar. Qarşılıqlı şəkildə vermişik. Neither am I elə məndə. Sue was late for work. Sue işə gecikmişdi. So was Tom elə Tom'da. Sue wasn't late for work. Sue işə gecikməmişdi. Neither was Tom elə Tom'da. We were tired. Biz yorğun edik. So were they elə onlarda. We were not tired. Biz yorğun değildik. Neither were they. elə onlarda. Present simple ve past simple. Yani köməkçisi do does did olan cümleler. Biz bilirik ki bu cümlelerin sual ve inkarı do does did kümecileri ne olur? Bu tipe cümlelere bakak. I love traveling. Men seyahat etmeyi severim. So do I. Elə men de. Başka bir dostumuz da bu işlədə bilər. İnkarı I don't love traveling. Men seyahat etmeyi xoşlamıram. Sevmiyorum. Neither do I. Elə mən də. Tom moved to Canada. Tom Kanadaya köçdü. So did Ben. Elə Ben də. Tom didn't move to Canada. Tom Kanadaya köçmədi. Neither did Ben. Elə Ben də. My brother speaks Chinese. Qardaşım Çin dili danışır. So does my brother. Elə mənim qardaşım da. My brother doesn't speak Chinese. Mənim qardaşım sincə danışmır. How many does my brother elə mənim qardaşım da. Perfect tenses, yəni have has had plus verb 3. Biz bilirik ki, bu tipdə cümlələrdə have has had köməkçi feildir. Gəlin onlara baxaq. I have seen this film before. Mən bu filmi əvvəllər görmüşəm. So have I elə məndə. I have not seen this film before. Mən əvvəllər bu filmə baxmamışam. Neither have I elə məndə. Jane has been to Istanbul. Jane İstanbul'da olup. So has Tom. Ela Tom'da. Jane has not been to Istanbul. Jane İstanbul'da olmayıp. Neither has Tom. Ela Tom'da. They had finished their work. Onlar işlerini bitirmiştiler. So had we. Ele bizde. They had not finished their work. Onlar işlerini bitirmemiştiler. Neither had we. Ele bizde. Modal verbs can, could, must, will, would, should, bu tipdə olan cümlələr. Biz bilirik ki, bu tipdə olan cümlələrdə də e, modal fellərin özləri köməkçi olur. Yəni sual və inkarını özləri düzəldir. Məsələn, I can swim there well. Mən çox yaxşı üzə bilərəm. So can I. Elə mən də. deyə bir dostumuz cavab verə bilər, deyə bilər. I can't swim there well. Mən yaxşı üzə bilmirəm. Neither can I. Elə mən də. She will be here soon. O tezlikte burada olacak. So will they. Ele onlar da. She won't be here soon. O tezlikte burada olmayacak. Neither will they. Ele onlar da. He could pass the exam. O imtihandan geçebildi. So could I. Ele ben He couldn't pass the exam. O imtihandan geçebilmedi. Neither could I. Ele ben Tom should do more exercise. Tom daha çox idman etməlidir. So should Ben. Elə bəndə. Tom shouldn't do more exercise. Tom bu qədər çox idman etməməlidir. Neither should Ben. Elə bəndə. Deyər dostlar, mühüm qeydlərimiz də var. I speak English. Mən ingiliscə danışıram. Qısa cavab olaraq so do I. Elə məndə. Bu şəkildə verir, düzdürmü dostlar? Bunu eyni zamanda I also speak English. I speak English too. I speak English as well. Bu şekilde de verebiliriz. bütün formada. Yine de so do I mənasını verir. I also speak English. I speak English too. I speak English as well. Mən də həmsinin İngilizce danışıram demeydi. İnkarda olsaydı I can't swim. Bu cümleni mən yani üzə bilmirəm. Neither can I Şeklinde cevap verir diye değil mi? Mən də üzə bilmirəm mənasında. Bunu eyni zamanda I can't swim either Məndə üzə bilmirəm, məndə həmçinin üzə bilmirəm, inkar cümlə və sonda ayda gəlib burada to no as well və ya also-nu no, işlədə bilmərik, çünki onlar ancaq pozitivlər üçün işlənir. Ayda isə yalnız inkar cümlə üçün işlənir bu mənada. Bunu eyni zamanda nor can I, yəni naidanın yerinə onun qısa forması olan nor can I şəklində də işlədə bilərik. Hər üçü məndə yox, yəni məndə üzə bilmirəm mənasını verir. necə də me too və me neither tipli cümlelere de rast gəlmisiniz yəqin ki məsələn i'm hungry mən acam buna kısa olarak me too çəkinə bilərik mən də və yaxud da i'm not hungry mən ac değilim. buna da kısa olarak me neither bu ancaq birinci şəxsdə işləyir dostlar me neither elə mən də ac değilim demək dostlar Dear dostlar biz bilirik ki batın sağı solu bir-birinə zidd olur. Məsələn, I like football, mən futbolu xoşlayıram. Əgər batla bir qısa cavab veririksə, but I don't bu inkar də olmalıdı, amma mən xoşlamıram deməyidi. Məsələn, I like football, mən futbolu xoşlayıram. But I don't, yəni but I don't like football deməyidi bu əsən qısa olaraq. But I don't şəklində deyə bilərik, amma mən xoşlamıram deməyidi. Amma mən yox. She is not a teacher. O müəllim deyil. But I am. Am I man? Məlliməm. Yəni but I am a teacher, amma mən müəlliməm. Fikirləndinizmi? 1-ci cümləmiz təsdiqdirsə, butdan sonra gələn cümləmiz inkar, 1-ci cümləmiz inkardırsa, butdan sonra gələn cümləmiz təsdiqdə olur. Və son olaraq no, never, none, nothing, nobody, no one, hardly ever, seldom, rarely və s. bu tip inkar sözlər, ifadələr bilir ki, cümlələri də inkar edir. Məsələn, I have no time. Mənim heç vaxtım yoxdur. Nay the do I. Onun qısa cavabı da yenə də necə olmalıdı? İnkarda olmalıdı. Nay ilə başlamalıdı. Çünki birinci cümləmiz inkardır. Mənim heç vaxtım yoxdur, elə mənim də. I know nobody in this town. Bu qəsəbədə mən heç kimi tanımıram. Nay the do I. Elə mənim də. She is never late for work. O işə gecikmir. Neither is Tom. Tom da. Tom hardly ever eats meat. Tom demolar et yemir. Neither does Ben. Ela Ben de. He ate nothing. O oh, hiç bir şey yemedi. Neither did I. Ela Ben I saw none of them at the party. Onların hiç birini partide görmedim. Neither did I. Ela Ben That's it, my dear friends. Thanks for watching. Don't forget to subscribe, please. Watch it, like it, share it, and leave a comment. Have a nice day.